Xəzər rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Mərdəkanda yerləşən 123 nömrəli tam orta məktəbdə 31 mart Azərbaycanlıların soyqırımı gününün ildönümünə həsr olunmuş rayon tədbiri keçirildi. Tədbirdə rayon icra hakimiyyəti başçısının müavinləri və şöbə müdürləri, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, rayon Ağsaqqallar Şurasının, Ziyalılar Cəmiyyətinin və Vətən Müharibəsi Veteranları Birliyinin sədrləri, 123 nömrəli tam orta məktəbin müəllim və şagirdləri, eləcə də rayon ictimaiyyəti iştirak edirdi. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndi. Sonra soyqırım qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad olundu. Məktəbin direktoru Vəli Hüseynli bütün tədbir iştirakçılarını salamlayaraq sözü qonaqlara ötürdü. Tədbiri giriş sözü ilə açan rayon icra hakimiyyəti başçısının müavini Arif Balayev hər il mart ayının 31-də ölkəmizdə dövlət səviyyəsində Azərbaycanlıların soyqırımı günü kimi qeyd edildiyini və Respublikamızın hər bir yerində olduğu kimi Xəzər rayonunda da 31 mart Azərbaycanlıların soyqırımı gününə həsr olunmuş bir neçə silsilə tədbirlərin keçirildiyini, erməni şovinistləri tərəfindən Azərbaycanda kütləvi qırğınlar, qətliamlar törətməklə bəşər tarixində misli görünməmiş soyqırıma imza atdıqlarını, bu soyqırımının əsl hüquqi siyasi qiyməti isə Azərbaycan dövlət müstəqilliyinə qovuşduqdan sonra mart hadisələrinin 80-ci il dönümündə, yəni 1998-ci il martın 26-sında Azərbaycan xalqının ümummilli lideri Ulu Öndər Heydər Əliyevin imzaladığı Azərbaycanlıların soyqırımı haqqında fərman erməni millətçilərinin hərəkətlərinə verilən ilk dolğun və hərtərəfli hüquqi siyasi qiymət olduğunu vurğuladı. Daha sonra rayon Ziyalılar Cəmiyyətinin sədri Təvəkkül Səlimov, Vətən Müharibəsi Veteranları İctimai Birliyinin sədri Rasiyyət Tağıyev və Axund Hacı Soltan Əlizadə 31 mart Azərbaycanlıların soyqırımı ilə bağlı çıxış edərək bu qanlı hadisələrin onların yaddaşından heç vaxt silinməyəcəyini və dövlətimizin soyqırımla bağlı tarixi faktların dünya ictimaiyyətinə çatdırılması ilə bağlı fəaliyyətlərini yüksək qiymətləndirdilər. Sonra məktəbin şagirdləri vətənpərvərlik mövzusunda şeirlər səsləndirdi. Millətlərə hürriyyətdir, istiqlaldır şüarımız. Azadlığı, saadəti qorumaqdır qərarımız. Respublikam, ana torpaq, qədim odlar diyarımız. Yaşadıqca vətənimiz, ölsək şəhid məzarımız. Məktəbin ərazisində yerləşən 1918-ci ildə Bakıda ermənilər tərəfindən törədilən soyqırımının qarşısını almaq üçün köməyə gələn Türk ordusunun şəhid olmuş iki əsgərinin xatirəsinə ucaldılmış abidənin önünə gül dəstələri düzərək əsgərlərin ruhuna öz dərin ehtiramlarını bildirdilər.